haberimiz yok değil. Ben sevincimi çok iyi. Vitse prezidenti Mehriban Hanım Əliyevanın apardığı köməyin olsun sənin. Hörmətli müəllimlər, əziz şagirdlər, əziz valideynlər. Uğurlar arzulayıram, müvəffəqiyyətlər arzulayıram hər birinizin ali məktəb qapılarından keçməyinizi hər birinizə arzulayıram. Duran o balaca balalar ki, fidan balalar deyanıblar, mən onlara da bugün bu məktəb həyətində arzu edirəm ki, onlar bu məktəb həyatına uğurla başlasınlar. Devam ettirecekler. Arzu edeceğim ki burada ki artık biz her şeyi terk edirik ve budur son cizek mektebi de terk edirik. Gedirik dostlarla, arzularla, hayallarla. Dolur zaman, bak durur nefes. Son... Buyurun. Toxran nəğməsi oxunacaqdır. Əlini saxla. Bu şagird, bu şagird. Bas olacaq. Sevincin yerini üstə alacaq. Ay, olurlar.